Hadisə rayonun Xələs kəndində baş verib. Belə ki, canavar Məmməd xan Kişiyevin həyətinə girərək ev quşlarını parçalayıb. Tövlə tərəfdən səs gəldiyini eşidən xan kişi oğlu Rəcəbi ora göndərir. Rəcəbin gəldiyini görən canavar az yaşlıya hücum edib. Ayaqlarından xəsarət alan az yaşlını yırtıcının əlindən qonşunun itləri xilas edib. Uşağı göndərdim ki, heyvana baxsın. Heyvana baxanda olsun. Canavar oradan çıxdı, cümdü uşağı. Cümub uşağı, uşağın qıçından, qonşu da burada sağ olsun, hay-küy salıb, it cümub iki də, qaçıb gedir. Qaçıb gedəndə gizlənib o qalınlıqda. Qalınlıqda sonra uşağı gördüm ki, uşaq qonşum ağlayır. Qorxızım şalvarın, gördüm şalvarını iki də dişləyib, o qıçında, bu qıçında ikisini də dişləyib. Uşağı apardım xəstəxanaya, vaksin vurdular orada, xəstəxanada. Qayıtdım, gəldim, görüm ki, bu nədir də, bu cüman. Girdim həyətiyanı sahəyə, gördüm ki, həyətiyanı sahədə yatıb orada. Yatıb ağac parçası var ya, ağac parçası ilə getdim ki, üstünə qayıtdı, cümdə o da mənə ayağımı dişlədi. Ayağımı dişləyəndə beləncədə toğucu saxlayamıyor bu canavarın əlindən. Nəyə qətməyə? Oradan qayıdarkən, oradan canavar çıxdı. Mən qaçarkən orada yıxıldım, başım fırlanırdı. Canavar gəldi, hücum etdi mənim qıçımdan. Məmməd xan Kişiyev deyir ki, son zamanlar yırtıcı heyvanlar ac olduğundan tez-tez kəndə hücum edib, təsərrüfatda saxladıqları mal, heyvana və toyuq cücəyə hücum edirlər. Məmməd xan Kişiyev məlumat verdi ki, əvvəllər də təsərrüfatlara hücum edib bir neçə heyvanı və ev quşlarını parçalayıblar. Hadisə ilə bağlı aidiyyatı orqanlara məlumat verilir. Canavar bu arada ərazi nümayəndəsinə xəbərdarlıq eləmişik. Özünə də demişik, gəlib yoxlayıb, həyatımızı gəzib, baxıb, baxış keçirdi. Sonra sahədə də cümur, bu vaxtı az olduqlarına görə gəlib kəndə girirlər. Kənddə çox yaşayırlar, buralıqda qalınlıq olduğuna görə gəlib hamısı doluşurlar buralıqda.